Verilişimizin məşhur qonağı lirik mahnıları ilə qəlblərə taxt quran Elxan Şirinovdur. Xoş gəlmiş Elxan bəy. Xoş gördük. Necə adaptasiya olaq? Təhsilə, işə? Məsələn, deyirlər yeni ruh yüksəkliyi, insanda... Pozitivə köklənmək. Bəli, pozitivə köklənmək. Amma bəzən danışanda deyirlər, yox, ruhlardan danışma, deyirəm, ruh yüksəkliyi. Bəli. Və sən özün mənə dedin ruh yüksəkliyi. Deməli, insanlıq, insan, ruh yüksəkliyi. Yəni, məsələn, adi baxanda deyirsən ki, yəqin bu mücərrəd bir mövzudur da, bu məsələn... Adaptasiya, emosiya, yeni ruhla işə başlama. Rəqəmsal bir dövrdə elə bilirdim ki, elə hər şey 2 vuraq 2, 2 çıxaq 2. Sən demə 2 çıxaq 2 vurağın dalında çox şeylər yatırmış. Elə həmin ruh söhbəti ora gedir ki, ruhun özünün də 3 üzü var. Ağıl, iradə, vicdan. Bəli. Sonra bir oturursan, fikirləşirsən, nə gözəl, elə ağıl, iradə, vicdan, yeni dövr, adaptasiya, yeni iş. Yeni mövsüm. Yeni mövsüm. Necə uyğunlaşmaq, necə vərdiş eləmək olar? Olur tələbələrinizin içərisində sizə biraz belə çətinlik yaradan bir şagirdləriniz? Müxtəlif xarakterlər olduğu kimi o insanlar da elədir ki, məsələn, almanlar deyir ki, anfatişvək, hər şeyin başlanğıcı çətindir. Eynən. Baxırsan ki... Amma o çətinliyi necə aşmaqda kömək eləyirsiniz bir pedagog olaraq? Ağıl, iradə, vicdanı olan adam, ruhunu sağlamlaşdırmağı bacaran adam, heç vaxtı onun üçün, deyim ki, elə çətin olmur. İnsanın şərti olaraq yaxşı 5 milyard ildir. Məsələn, kökündə çox savadlı insanlar olubsa, bir balaca sənin beyninin tozunu almaq lazımdır. Belə deyək də. Beynin tozunu almaq demişkən, bizim ümumiyyətlə tələbələr içərisində siz daha yaxşı bilərsiniz. Hansı xarici dili daha tez beynimiz qavraya bilir. Siz, mən bildiyimə görə həm ingilis dili, həm də alman dilini tədris etmişsiniz. Hansı dili öyrənmək bizim tələbələr üçün daha asan və daha maraqlıdır? Mən fikir vermişəm həmişə. Kimdə ki, biraz musiqi var, kimdə ki, qanında, canında bir balaca səmimiyyət, bir balaca... Azad ruh var, bir onlarda ingilis dilinə maraq daha yaxşıdır. Cəmiyyətdə görürük ki, elə adam var ki, baxırsan ki, ancaq hesablayır, dəqiqlik var. Disiplini sevir. Nizam, intizam, baxırsan ki, elə bilirsən ki, anadan olanda nizam, intizamla anadan olub bu adam. Və elə uşaqlar alman dilini. Çox qəribət ki, alman dilini çox tez qavrayırlar. Yalnız biliklərlə irəli getmək mümkündür. Onu mən deməmişəm ki, onun nizamı gedir. Çox sağ olun. Minnətdaram ki, əziyyət çəkdiniz bu günləri bizimlə müsahib oldunuz. Mənə çox xoş oldu.